Kadı hekimdir. Kadı müəllimdir. Kadın proqramlaşdırmanın yaradıcısıdır. Kadın ixtiracıdır. Kadın hayatımızın her anında yolumuzu işıqlandıran anadır. Kadın kadındır. Bütün kadınların 8 Mart Beynəlxalq Qadınlar Günü'nü təbrik edirəm. Aysel. Haradasan sənə? Cevap vermir. Tezden yığım. İndi söylüyor bir telefonu. Biz her defa analara müxtəlif məkanlar məsləhət görürük ki, uşaqlarıyla vaxtlarını çok hoş, eğlenceli ve faydalı geçirsinler. Bugün 8 Mart bayramına uyğun daha xüsusi məkan axtarıram. Ama bilirsiniz de, bizim gəzinti mütəxəssislərimiz Aysel ve Barışdır. Təəssüf ki, bayağıdan onları tapmıram. Ne kadar zəng eləsəm de, zəng çatmır. Neyliyim hemen? Gedim özüm məkan axtarım. Hala, bayramınız mübarək. Barış, sen benim bayramımı təbrik eləməyə gəlmişsən. Can, çok sağ ol, Barış. Mən də elə sizi axtarırdım. Görüm, bir dəqiqə Diana, bura gəl, bura gəl, bura gəl. Ay Barış, bir dəqiqə Diana, bəs Aysel hanı? Mama, işte onu da hediye edeceğim. Ay can, sen babasını bu hediye edeceksin. Görüm, bəs sen burada Xəzərdən nə gəzirsən? Niye gelmişsin bugünleri buraya, elə belə? Yox. Niye? Mən həm sizi, tüm xalanı təbrik edəcəm. Məni də bütün burada işləyən aparıcı xanımlarını təbrik edəcəkmiş Barış. Ay maşallah olsun. Yaxşı, mən səni tutmayayım. Sən qaç hamını təbrik elə, yaxşı? Yaxşı. Çox sağ ol, mənim balım. Çox sağ ol. Hələlik, ay Barış. Dinləyicilər, hal-hazırda reklamlar, reklamlardan sonra isə qayıdacağıq. Mama, sən təbrik edirəm. Ay, çox sağ ol, Barış. Mən bugünə qədər aldığım ən gözəl təbrik oldu. Çox sağ ol. Sən gəlmişsən Xəzərə, sən gəlmişsən burada bütün xanımları təbrik etməyə. Nə gözəl addım da attın, çox sağ ol. Amma mən hal-hazırda efirdəyəm, reklamlar bitəndən sonra veriş aparmalıyam, yaxşı? Biz həmişə bərabər haralara gedək? Biz həmişə obbalara gedək. İnşallah, inşallah, çox sağ ol, hələlik. Araz Radio, eyni arx, yeni axın. Beləliklə, xüsusi müxbirimiz Xələf Xələfovun reportajını izləyək. Neçə dəqiqədir reportaj? Ay, Barış, Aytan hoş gəlmişsən. Can Aytan xalam, necəsən? Yaxşı. Dilim topuq vurur. Səni gördüyün zaman dilim yaman tutuldu. Barış, çox sağ olasan, var olasan. Necəyəm belə efirdə? Gözələm, neçə dəqiqəmiz var? Hələ danışaq. Gözələm, mən öpərsən mi? Centilmenler var, centilmenler dostlar. Ah, mən özümü qoca sanırdım, sən de mən, hələ ki mənə gül gətirənlər var imiş. Barış, çox sağ olasın, əzizim mənim. Həmişə xoş haber işidəsiz, xoş haber verəsiz. Baş üstə, Barış dedi, Aytənin də artıq vəzifəsidir bunu etmək dostlar. Mənə Aytən xanım demək yaxşı, dənə Aytən. Yaxşı? Yaxşı. Çək bir dənə də. Təşəkkür edirəm. Təşəkkür eləməzim. Yaxşıyam. Yeriniz necədir? Əla, rahat. Boy, qonağımız var. Ay,
Bakalım barınız barak. Başına kurban olum. Çok sağ ol. Gel seni bir öpüm ben. Benim dikkatçil balam. Ne centilmen oğlan belli, bu. Belli bizim aparıcımızdı Barış. Tanıyorum Barış'ı. Barış gelmişsen 8 Mart'la tebrik eleme ya. Selamlar. Gelmişsen Afak Hanım'a ad günlüğüyle, daha doğrusu 8 Mart'la tebrik etmeye. Ha. Ha, onu da dün tebrik et. Kakaş, akşam beni hara aparırsan? Şam yemeğe. Biz seninle şam yemeği yiyecek. Hı. Hı? Onda sen beni gözle, zahmet olmasa. Ben böyle işi bitiren kimi gidelim. Yaxşı? Yaxşı. Danıştık. Ha. Sen. Barış gel bura, gel seninle bir yerde tebrik edeyim. Gel dur burada zahmet olsa yanımda. Ha, biz Barış'la beraber Xəzər televiziyasında çalışan bütün hanımların simasında Azərbaycanın bütün gözəllərini, bütün hanımlarını təbrik edirik. 8 Mart bayramımız mübarək olsun. Güllü çiçəkli gündür, çünki özünüz də gülsüz çiçəksiz. Düzdür? Hı. Ay, sağ ol. İndi qaç, hazırlaş. Gözlə məni, Barış, gəlirəm. Yamızın ne güzel qonağı var. Gülçək xanım, barınız var. Həmişə siz yaxşı olasınız. Oy, Barış, mən sənə təşəkkür edirəm. Çox sağ ol və səninlə razılaşıram. Biz həmişə xalqımıza gözəl müjdəli, şad, elə barış dolu xəbərlər çatdıraq. Hə? Hə. İzləyirsən Xəzər xəbəri. Oy, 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 bu əsl bayram təbriki oldu. Hə? Hə? Əziz xanımlar, bayramınız mübarək. Xəzər xəbəri izləyirsən? Ha, izləyirəm. Bəyənirsən? Ha. Aha, onda bizim xəbərlərimizin başlamağına cəmi bir dəqiqə qalıb. Sən gedirsən, bizi televizordan izləyirsən, mən də qaçım xəbərlərə. Yaxşı? Yaxşı. Sənə təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Xəzər xəbərin əsas buraxılışını izləyirsiniz. Studiyada Ülkər Qasım qızıdır. Sabunini verərik. Ağ su bu getdi. Tamam, sabun yine. Lala xan, 8 Martınız mübarək. Ay, Lala xala sənə quzu kəsər. Gəl görün bura, gəl, gəl. Çox sağ ol, çox sağ ol. Sən xoş gəldin, Barış. Nə də gözəl mənim üçün. Bax, bugünə kimi mənə çox gül təqdim ediblər. Elə 8 Martda da. Amma sənin kimi yaraşıqlı centilmen ilk dəfədir məni təbrik edir. Çox sağ ol. Bax, sən böyüyərsən, yaxşımı? Dünyanı gəzərsən, görəcəksən ki, Azərbaycan xanımları kimi gözəl xanımlar heç yanda yoxdur. Gəl, biz ikimiz buradan birləşək. Bütün Azərbaycan xanımlarını, elə dünya xanımlarını da 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edək. Sizi sevirik. Sən də sevirəm, ha. Çox sağ ol. Qadın ən gözəl rəsmlərin ilham qaynağıdır. Qadın ən duyğulu kitabların qəhrəmanıdır. Qadın ən gözəl filmlərin baş qəhrəmanıdır. Qadın ən gözəl musiqilərin səbəbkarıdır. Bugünkü qonağım Sabir Əliyev qadınlar haqqında ən gözəl musiqini bizə təqdim edəcək. Gözlü ana,
sen ömrün günü bezer. Lay lay dedin anam, lay lay dedin mene. Hayat verdin mene aziz ana. Lay lay hele yaşa, lay lay hele yaşa. Güneş gibi ana sesin aydın seher ola. Ana gel bir keşif çeker bize. Yolum üstte uzak sefer ola. Işık ola nurdan düşen göze. Benim göre Çok sağ olun güzel ifaya göre Cemilə xanım. Çok güzel müşahid ettiniz. Sabir çok güzel oxudun. Teşekkür ederim. Bu sizin için. Çok sağ olun. Çok minnettarım. Ben de sizi ve bütün xanımları beynəlxalq qadınlar günü münasibətiyle təbrik edirəm. Hamıya can sağlığı arzu edirəm. Çok sağ olun dəvətiniz için. Siz de sağ olun. Sizi yola salırıq. Ama Sabirlə hələ söhbətimiz devam edəcək. Sabir necə də gözəl mahnı ifa etdin. Bax, tam bizim bugünkü mövzuya uyğun bir mahnıydı. Ana haqqında çox gözəl mahnı və çox gözəl ifa elədin. Sənin səsin haqqında, ümumiyyətlə ifaların haqqında bir çox şey eşitmişdik. Amma səni görmək başqa bir zövqdür həqiqətən də bizə. Necəsən? Yaşayam. Sizi görün, neçə yaşın var? Mən 12 yaşım var. Sabir, bəs bu musiqiyə sevgi, həvəs nə vaxtdan yaranıb səndə? 5-də. 5 yaşda. Hətta 5 yaşdan başlamışsan oxumağa. Özün oxumağa başlamışsan yoxsa musiqi məktəbinə getmişsən? Özüm Sarğan musiqi məktəbinə. Sabir, səs uşaq layihəsinə necə qatılmağa qərar verdin? Mənə kömək etmişdi Lamiya xanım Qaz qrupundan. O demişdi ki, sən getməlisən. Sən getməlisən, çünki sənin səsin var. Və getdin. Bəli. Və nə oldu? Mən yarım finala çatdım. Sabir, bax indi de görüm. Sənin qəlbivə, ruhuva hansı sənə daha yaxındır? IT və oxuma, musiqi. Amma yenə də gələcəkdə sən kim kimi özünü görürsən? Proqramist. Çox sağ ol ki, bizim verilişə gəldin, gözəl ifa etdin, gözəl söhbətlər etdin və Azərbaycanımız daha bir istedadlı uşağı tanıdı yaxından. Amma sağolaşmadan öncə bizim sənə hədiyəmiz var. Bəli, bəli, bəli. Oyaldan çox gözəl hədiyədir. Bu, hər bir uşağa lazım olan hədiyədir. Məktəb və ofis ləvazimatlardır. Ona görə də sənə bunu biz təqdim edirik. Mən də sizi bayramınızda təbrik edirəm və bütün qadınların bayramını təbrik edirəm. Ay, çox sağ ol, təşəkkür edirəm, var olasan. Baxaq, menyumuzda nələr var? Sevgi, qayğı, hörmət, qorumaq, özündən çox istəmək,
Her dərdə dərman olmaq, güc, qüvvət vermək və nələr, nələr var hələ. Və bundan da başqa nə qədər gözəl xüsusiyyət. Bütün analarımızda, qadınlarımızda bu xüsusiyyətlər mövcuddur. Ona görə də nə qədər onları təbrik eləsək, azdır. Amma bugün Aytaç öz minyolarından başqa analarımızı təbrik etmək yollarını da öyrədəcək. Keçən dəfə onlara 8 mart haqqında danışmışdım. Deyəsən, yadlarında qalıb. Yaxşı, nə bişirirsiniz? Pankek. Dördümüzə pankek düzəldirsən. Bir yerdə eləyək. Mən yorulmuram. Yorulmursan, yaxşı, mən onda yanınızda dayanaram. Qızım, balaca dostlarımız üçün də deyək, bizə nələr lazımdır bunu bişirmək üçün? Sayaq. Sayaq. Bizə lazım olan ərzaqları sayıram. 2 ədəd banan, 1 dəstə ispanaq, 1 stəkan un, 1 yumurta, 1 stəkan süd, duru yağ, 1 ədəd qabartma tozu, darçın. Qızlar, robotumuzu gətirdim. İndi doğradığınız ərzaqları tökün bura. Tök, tök, tök. Aferin. Ana yanınızda olmayanda bu robotlara əl vurmaq olmaz. 1, 2, 3. Bir, iki, üç. Aferin. Mən deyinim. Dadlı olacaq pankek. Dadlı olacaq. Siz bişirirsinizsə əlbəttə dadlı olacaq. İndi bura nə sındırırıq? Uşaqlar, nə sındırırıq? Nonorta. Birini sən. Mən. Birini sən. Birisini də sən. Birini də mən götürüm. Amma iki dənə sındıracaq. Bir, iki, üç. Kömək eləyim. Aha. Hə, sən, özün. Aferin, qorxma. Kömək eləyim, qızım? Yox. Aferin, indi əllərimizi silirik. Ver. Yaddan çıxan bu bananımızı da soya-soya deyim ki, əslində yumurta bir ədəd olmalı idi. Amma biz... Aycan. Sən soy. Yapışdırdım, bax, yapışdırdım. Sən soy. Küçdüm. İndi məni soymaq istəmir. Soy. Yaddan çıxan bananı soya-soya demək istəyirəm ki, əslində yumurta bir ədəd olmalıydı, amma biz iki nəfərlik eləyirik deyə iki yumurta sındırdıq. Bu bananımızı da doğrayaq, yoxsa bizdən küsər axı, qalıb tək boş qatda. Ondan sonra yumurtaları da çırpırıq. Bir, iki, üç, getirik. Axırda insan şəkəlsin. İndi ora nə tökmək lazımdır uşaqlar? Bir az süd. Südü kim tökür? Mənə. Niyə tökür? Amma az tökəcək, yaxşı. Süd içəndə bizim dişlərimiz nə olur? Göstər dişlərimi. Qarışdırdın, qızım? Qarışdırıram. Toxu qarışdırırsan, onunla icazə ver, mən ora biraz bundan töküm. Darçını da tökürük. Sən də bunu tök ki, pankeklərimiz şişsin. Mən də bunu tökəşmiş. Tök. Bəs. Qarışdırdıq, hazır oldu. İndi də biraz un tökürük uşaqlar. Yaxşı. İndi sən, sonra mən. Aha. Birinci sən. İndi də liyə tökür. Mən qarışdırım. Hə, sən də qarışdır. Tök baxım, tök baxım. Mən qarışdırım. Aferin. İndi mən sizə göstərirəm, sonra siz mənə kömək eləyirsiniz. Yaxşı, bilirsən söylə, buyur. Vav, bəsdir. Aha, bugünkü pankeklərin forması biraz fərqli ola bilər. Aha, bura tökürük.
Aferin. Biraz da. Aferin. Biraz da. Aferin. Min de mamanın eli yana bilər axı. Hani mən balalarım? Baxın, orada da yox. Baxın, burada da yox. Vay, oradadır. Linda yoxdur. Ama Linda yoxdur. Bəlkə pankekin iyinə gələr. Linda, burada dadlı yemək var. Oh, yoxdur. Bak. Ay, oradadır. Mən də bu balacanı yiyeyim. Nənəyə də verərim deyə. Nənəyə də verərik, çünki nənəndə bayramıdır. Aferin mənim balalarıma. Sənə də. Hamıya. Bizə baxan bütün analara, bütün uşaqlara veririk, hə? 8 Mart münasibətilə mən də bütün qadınları, anaları təbrik edirəm. Daima bizə baxın, sağlam, faydalı reseptləri öyrənin, birlikdə bişirək, sağlamlığımızın qaydına qalaq. Balalarım, mənə bax, belə bir 8 Mart sürpriz elədi. İstəsəniz, siz də uşaqlarla birlikdə yoxlayarsınız. Sağ olun! Təbrik edirik! Görəsən, mən bu rəsmi hara qoya bilərəm? Bu cür də gözəl rəsmi. Məkən bura qoy. Elə bir ki, bura yox, bura yox. Yaxşı deyil. Amma hara qoyma mən bunu? Bura. Bəlkə burada qalsın belə. Bugün mənim çox özəl bir qonağım var. Çox zövqlüdür. Evin interiyerində hər bir detala önəm verir. Mən də diqqət edirəm ki, hər şey bir-birinə tamamlasın. Məncə top burada olsa daha yaxşı olar. Divan da belə qalsın, güllər yerindədir. Onları bəlkə dəyişir. Yox, hələ hamısı belə qalsın. Yox, ümumiyyətlə bu dekor, dizayn işi gəliz məsələdir. Çox çətin işdir. Amma bacarmalıyam. Çünki mənim qonağım hər şeyə fikir verəcək. Sizə də maraqlıdır ki, mənim qonağım kimdir? O, Xəzər televiziyasının art dizayneridir və gözəl anadır. Özü də 6 uşaq anası. İndi biz Səbinə xanımı və onun uşaqlarını daha yaxından tanıyacaq. Ay, xoş gəlmişsiniz, əziz uşaqlar, xoş gəlmişsiniz, siz də, Səbinə xanım, siz də. Təşəkkür, çox sağ olun. Adam Səbinə xanıma baxanda heç ağlına belə gəlməz ki, bu cür zərif, gözəl, çox gənc bir xanımın maşallah olsun ki, 6 övladı var. Bax, sizə baxanda həqiqətən də insan belə yaxşı enerji toplayır, alır, bilmirəm, hər kəs baxırsan, görürsən ki, maşallah, böyük uşaqlardır və siz o qədər gəncsiniz və həm də iş qadınısınız. Yəni, bu necə olar? Necə mümkündür yəni? Mən bir uşaqla belə həqiqətən də bacarmaq çox çətindir indiki zamanədə. Amma siz necə oldu ki, bax, belə gözəl ailə sahibi oldunuz? Özüm böyük ailədə böyüdüyüm üçün, mənim üçün 6 uşaq qeyri-adi bir hadisə deyil. Yəni ki, yoldaşım da çox uşaqlı ailə istəyirdi açığı və mən də yəni ki, belə alındı da, belə deyək. Belə alındı. Amma ki, yenə də özümə heç vaxt fikirləşmədim. Gəl, sabah necə olacaq, necə alınacaq, bəs bunlar necə böyüyəcək, yaxud da bu fikri heç vaxt ağlıma gətməmişəm. Əsas ailədə ananın sakit və hüzurlu olmasıdır. Əgər ana panikaya düşmürsə heç bir halda, onda onun üçün problem olmur. Mənim də, misal üçün, ən böyük əziyyətim böyük oğlumda olur. Aha. Çünki o ilk olur. Bir də ki, uşaqlar olandan sonra hamısı bir-birini dəstəkləyir. Dost olurlar. Baxırlar bir-birinə. Nəsə tapışırıqsa bunu eləsən, bunu elə. Yəni ki, böyük bir əziyyət də olur, amma o qədər də deyil. Yəni, insanlar düşünür ki, necə olacaq? İki evladlı analar, onlar üçün hər şey ana özü eləyir. İllah da mən eləyim. Uşağın əvəzini eləyir hər şey. Dalına da düşür, yeməyini də eləyir də, paltarını da giyindir. Amma sənin çox uşağın olanda həmən hamısı da deyirsən ki, özünüz eləyin yəni. Və o halda da uşaqlar da müstəqil böyüməyə başlayırlar. Çox gözəldir. Bu arada tamaşaçılara demək istəyirəm ki, əziz dəyərli bizim Səbinə xanım bu ana kimi verilişini və nəinki bu ana kimi, ümumiyyətlə Xəzər telekanalının art dizayneridir və quruluşçu rəssamıdır. Və bax, bu gördüyünüz studiyanı bizim Səbinə xanım tərtib edib, düzəldib, gözəlləşdirib. Hər kəs məndən soruşduq ki, nə qəşəng, nə gözəl studiyan var. Mən deyirəm ki, bəli, bəli, bu
her şey Səbinə xanıma aiddir ve çok sağ olun demek istedim bu arada çok size. Çok sağ olun. Ve geçmek istedim uşaqlara. Gəlin biz uşaqlardan tanış olaq yaxından. Səbinə xanım, ne deyirsiniz? Olaq. Elmaq 17 yaşı var. Züleyha 10-cu sinifdə oxuyur. Səid 7-də oxuyur. Məryəm 5-də və ikisilər də 2-də oxuyurlar. Maşallah, maşallah. Artıq mənim suallarım uşaqlaradır. Züleyha, gəl səndən başlayaq. Bax, de görüm, Səbinə xanım evdə, indi biz onu iş yollaşım ki, mən onu yaxşı tanıyıram. İşdə görürəm onun məharətini. Amma evdə ana kimi bir onun haqqında danış. Mən mamam çox mülayim birisidir və işgüzar birisidir. O çox belə güclü xarakterə malik olan bir xanımdır. Üşküzar olmağına baxmayaraq hamımıza yetər qədər diqqət ayıra bilir. Məncə ana sözünü tam əksi etdirir. Bax, məsələn, mən bilirəm ki, Elmar rejissor olmaq istəyir və onun da əl işlərini görmüşəm. Çox gözəl əl işləri var, baxmayaraq ki, Elmar çox gəncdir və hər zaman, məsələn, ana ona dəstək olur. Bax, sən kim olmaq istəyirsən, hansı peşən sahibi olmaq istəyirsən? Mən animatorluğu hələ fikirləşirəm, dizayn. Animatör, nə gözəl. Aa, Səid! Növbə çatdı sənə. Züleyxan ağzından eşitdi ki, Səbinə necədir evdə? Sən mədə görüm ki, bax, Səbinənin ən yaxşı xüsusiyyətləri və ən mənfi xüsusiyyətləri. Mənfi deməzdim, ananın mənfi xüsusiyyətləri. Olmur, amma ki, belə deyək də, yəni, ən yaxşı, ən pis. Ən yaxşıları bizim hamımıza kömək edir, hər şeydən kömək edir də, hər şeyini öyrədir. Aha. Pis, mənfi, heç nə görmürəm onu. Yoxdur. Növbə gəldi çatdı bizim ikizlərə, Sara və Safiyyə. Safiyyə, ana evdə yeməyi bişirir də yəqin ki. Hə, bax, ən dadlı yeməyi hansıdır, Səfiyyə? Bulqur. Sarı bulqur. Bulqur, hə, spagetti. Bulqur və spagetti. Səbinə, bir gün bizə pişirərsən, o spagetti ilə bulqurunu bir də dayaraq görək necə bişirirsən. Bax, çox maraqlıdır ki, Səbinə, 6 uşaq var, hələ üstəlik də ən böyük uşaq. Mən həmişə demişəm ki, ən böyük uşaq o bizim həyat yoldaşlarımızdır. Çünki onların da kaprizləri və onların da istəyirləri təbii ki, çox vacibdir bizim üçün. Bax, de görüm, hərən öz zövqü var da, indi geyim zövqü var, yemək zövqü var. Necə olur ki, sən hərən öz zövqünə oxşar, nəsə pişirib ortalığa çıxardırsan? Mənim yoldaşım heç də kaprizli deyil, tamamilə yəni. Uşaqlar demək olar ki, elə onun özünü oxşayıb. Nə gözəl. Yəni ki, bizdə hər şey yeyilir. Çox şanslısan. Hər şey yeyilir və xüsusi olaraq yemək bişirilmir. Məsəl üçün, kiməsə filan kəs bugün mən bu yemək yemirsə, onun üçün əlavə yemək bişirilmə deyə bir şey yoxdur. Aha. Heç vaxt bunu dəstəkləməmişəm. Yəni, düşünürəm ki, ana üçün bu əziyyətdir. Mənə elə gəlir ki, bax, bu gözəl görünüşündə, gözəl amuhavada, ümumiyyətlə, mehribançılıqda böyük dəstəyin yəqin ki, sənin yoldaşından gəlir. Bəli. Birinci növbədə insanın əgər yoldaşı onu dəstəkləyirsə, hər bir şeydə, istər uşaqların təhsilində, hər bir şeydə, tərbiyəsində dəstəkləyirsə, özü də kaprizli deyilsə, Həm də sənin də fikir və tam yanaşması yaxşıdırsa, yəni düzgün yanaşma verirsə, o halda qadın istədiyi kimi uşaqları da böyüdə bilir. Səbinə, əsli sual sənədir, amma uşaqlar da cavab verə bilər. Kömək eləyirlər məsələn uşaqlar sənə, hansısa bir məsləhət verilir, artıq böyük uşaqlardır. Ola bilir ki, məsəl üçün necə, musiqi ilə bağlı ola bilər, məsəl üçün mən nəyəsə seçim edirəmsə, Musiqi ilə, yaxud da yeni çıxan trendlər olur, hansı ki, bəzən mən bilməyə bilirəm. Onlar cavan nəsil olduğu üçün bunu çox yaxşı bilirlər. Və biz də bugünkü cavan nəsillə əyaqlaşmaq istəyirik. Bu halda mən onlara mütləq sual verirəm. Bəs mən çox maraqlıdır ki, əslində, bax, iş görüşmələrinə gedəndə, Səbinə, siz deyirsinizmi, mən 6 uşaq anasıyam? Bu çox problemli olur əslində. Hə, niyə? MQ Production-dan işə düzəlirdi. Murad müəllimlə randevum var idi. O çox sual verdi. İşim barəsində, ailəm filan, ixtisasım barəsində. Gəlib çıxandığında ki, Səbinə, ailəlisən, dedim, bəli, neçə uşağım var? Bu halda duruxdum. Hətta düşünürdüm ki, bu sualı mənə verməsə yaxşıdır. Düşünürdüm ki, mənə heç kimi şey götürməyəcək. Çünki hamı soruşacaq, sənin neçə uşağın var? Mesela, yox, bəlkə sən tez-tez icazə alacaqsan. O halda məndən soruşanda duruxdum, biraz dayandım. Dedim, hətta düşündüm ki, bəlkə az deyim. İkisini qıtsaraq.
toparladım, dedim ki 6. Doğdun 6 şu an var. Yani ne yaxşı, ne yaxşı. Sonra bir ki onlar bana zeng eləməli idilər ki, hə işə çıxıram, yoxsa necə? Biz zeng gələndə o qədər sevindim ki, yani 6 uşaq heç də şey rol oynamırdı. Səbinə, həyatda ümumiyyətlə uşaqlarla bağlı hansısa bir gülməli hadisə başınıza gəlib? Bir gün dəniz kənarı parkda gəzirdik. Bunlar da oynayırdılar hamısı. Bir-bir yaxınlaşırdılar. Oynayıb yaxınlaşırdılar. Mən də durmuşdum. Bir xanım da yanımda, yaşlı xanım idi. Dayanmışdı və bunlar da ana, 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 mama, ana bir yaxınlaşır, obisi keçir. Birdən xanım da belə baxır, dönür, baxır, dönür. Başa düşə bilmir ki, neçə nəfər ana gəlib deyirdi. Axırda yaxınlaşdı ki, xanım, bunlar hamısı sizindir. Dedim ki, hə, mənimdir. Uşaq evindən götürmüşsünüz. Dedim ki, yox. Onda ikinci dəfə ərə getmişsiniz. Dedim ki, yox. Bu hamısı mənimdir. Bax, biz də elə 8 Mart Beynəlxalq Qadınlar Günü ərəfəsində sizi çağırmağın məqsədimiz o idi ki, qadınlarımıza nümayiş etdirək. Həm gözəl ana, həm çoxuşaqlı ana, həm gözəl görünüşlü ana, həm də uğurlu kariyeralı qadın. Bax, hamısı bunlar bir Səbinə xanımda toplanılıb və çox istəyirəm ki, Səbinə xanım, siz bizim valideynlərə, yəni ki, analarımıza əslində bir qadın olaraq, bir ana olaraq məsləhət verəsiniz. Ən birinci qadın özünü düşünməlidir. Çünki özünə düşünən qadın, özünə inanan qadın, tam olaraq istədiyini bilən, arzusunun dalınca tam sərbəst gedə bilir. Çünki bilir nə istəyir və özünə inanır. Məncə belə, özünə inanması çox mühüm. Çox mühümdür. Çox sağ olun gəldiyinizə görə. Var olun. Hər zaman bax, mən belə gözəl, belə deyək, peyzaj görüm. Çox, çox sevdim mən sizin hamınızı, uşaqlar, həqiqətən də. Ananızın qədrini bilin. Necə ki, o sizin qədrinizi bilir. Və bu arada 8 Mart bayramı münasibəti ilə mən xanımlarımızı təbrik eləmək istəyirəm burada. Gəlsin bizim güllərimiz! Təşəkkür edirəm gəldiyinizə görə, Səbinə xanım. Təşəkkür. Siz sağ olun. Bəli, bəli, bu güllər isə bizim kiçik xanımlarımızadır. Safiya, Sara, Məryam və Züleyxa. Məryam, çox sağ olun gəldiyinizə görə. Var olun, mən çox sevindim. Düşünürəm ki, mənim üçün bir ana kimi və bir iş xanımı olaraq bugünkü buraxılış və bugünkü qonaqlar xüsusi qonaqlar idi. Təşəkkürlər. Final çayı 30 ildir ki həyatımızdadır. Öz keyfiyyətini qorumaqla yanaşı, həm də bir klassikaya çevrilib. Final çayları Azərbaycanımızın bütün bölgələrində sevilir və içilir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə final çay doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də, insanlar və məkanlar dəyişsə də, final çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiiliyini qoruyur. Süfrələrə dad qatır. Özəl günlərimizdə, söhbətlərimizə sirdaş olur. Final çay, öz dolğun bergamot ətri və dadı ilə seçilən Ultra Earl Grey çeşidini təqdim edir. Final çay, o bir klasikadır. Thank you.
летим, скачет тополян, с небом пополам, песенку веселую напевают нам. Скачут по полям, с небом пополам, песенку веселую напевают нам. Marttır anacan, gel öpüm üz gözünden, and içirem heç zaman, mən çıxmaram sözündən. Bu şiiri hamı həyəcanla deyir, hər bir ana da həyəcanla dinləyir. Bəh, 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 tortumuz da çox gözəl görünür. Ümid edirəm ki, dadı xoşlarına gələcək. Bu tortun yanında nə lazımdır? Əlbəttə ki, süfrələrin bəzəyi, dadlı, ləzzətli final çayı. Bəh, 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 final çayı. Azərbaycan məhsuludur. Hər şey əladır. Süfrəm də hazırdır. Maraqlıdır ki, kim gələcək ona? Bugünkü xüsusi buraxılışımızın xüsusi qonağı Leyla Quliyevadır. Qızı ilə yox ha, anası ilə gəlir. Qonaqlarımız artıq gəldilər. Gəlin, xoş gəlmişsiniz. Xoş gördük sizi. Necəsiniz? Xoş gəlmişsiniz. Həmçə siz gələsiniz. Bu günləri siz bizim xüsusi qonağımızsınız. Çox sağ olun. Bəli. Bu mənim anam hazırlayıb sizə və sizin timsalınızda bu ana kimi komandasının bütün xanımlarına ürək formasındadır. Ürəyiniz həmişə sevgi ilə döyünsün. Çox təşəkkür edirəm. Necə gözəldir. Təşəkkür edirəm. Var olun. Xoş gəlmişsiniz. Hər zaman siz gələsiniz. Bax, hələ buna görə xüsusi qonaqlarımız, bugünləri Leyla Quliyeva aparıcımız, bizim çox dəyərli bir xanımımızdır həqiqətən də və mənim çox istədiyim insanlardan biridir. Təşəkkür edirəm, bu qarşılıqlıdır. Çox sağ ol, Leyla. Və onun gördüyünüz kimi xanım xatun, anası Raziyə xanım əyləşib burada. Leyla xanımın qızı gəlməyib, yəqin ki, bunda özəl səbəbləri var. Amma çox maraqlıdır bugünləri Leylanı aparıcı kimi yox. Bir bala kimi görmək. Həqiqətən də sizi yalnızca, çünki o bir baladır və Raziyə xanım, hələ ilk sualım sizə olacaq. Leylanı biz tanıyırıq, dediyim kimi, gözəl insan kimi, gözəl aparıcı kimi, bəs bir övlad kimi. Leyla necədir? Amma hər şeyə danışma. Tərifləmək olmasın. Olmaz. Leyla yaxşı uşaq olub, yaxşı övladdır. Mənə övlad yox, rəfiqə olub. Hər zaman, uşaq yaşlarından. Sözümü demək olar ki, yarım kəlmədən başa düşüb, nə demək istəmişəm, situasiyanı başa düşüb. Leyla ilə mənim heç bir problemim olmayıb. Mən hesab eləmirəm ki, mən ondan yaşca böyüyəm. Bəzən elə olur ki, onun məsləhətləri mənə çox kömək eləyir. Nə gözəl. Bax, bizim belə bir münasibət. Deməli, sizin aranızda övlad anadan da yüksək bir bağ var. Bəli. Leyla ailədə tək uşaqdır yoxsa? Bəli. Tək uşaqdır. Aha, deməli, hər şey buradan qaynaqlanır. Bir nümunə olaraq, ananızdan nəsə götürə bilirsiniz? Nəsə götürə bilsəm, çox şad olaram, buna çox xoşbəxt olaram. Çünki mama mənim üçün uşaqlıqdan örnək aldığım bir şəxsiyyətdir. İndi elə çıxmasın ki, əyləşib bir-birimizi tərifləyirik. Amma mən sözün əsr mənasında hər kəsə belə bir dost arzuluyuram, hər kəsə belə bir mayaq arzuluyuram. Anam mənim ən birinci tamaşaçımdır, ən birinci tənqidçimdir. Düzə düz, yəni ağa ağ, qaraya qara deyəcək, mənə xoş gəlsin deyə, oy, nə yaxşı idi deməyəcək. Və bu uşaqlıqdan belə idi. Leyla da artıq iki uşaq anasıdır. Artıq uşaqlar da böyüdü, maşallah. Və sizcə, Leyla necə anadır? Leyla çox həssas anadır, çox həssasdır, həddən artıq. Biraz da tənqidi, indi ki, Leyla deyir ki, mən tənqidi yanaşıram onun hərəkətinə. Biraz da tənqidi yanaşsam, deyərəm ki, vaxtının azlığından bu da, yəni ondan asılı deyil də, işi belədir. Az olur biraz uşaqları ilə. Qadağalar var uşaqlara? Əlbəttə var. Nə qadağalar edirsən? Mütləq var. Mamanın dediyi o telefon, planşet məsələsi yəqin ki, hər evdə aktualdır. Allah sizin balanızı saxlasın. Amin, Allah bütün balalar saxlasın. O hər yerdə elə. O hər yerdə aktualdır. Biz uşaq olanda bizim elə qadjetlərimiz, elə imkanlarımız yox idi. Oyuncaqlara daha çox alıda olurduq, kitablara mənim. Amma elə baxma, kitablara dedim.
Daha çox onlarla vaxt keçirdik. Amma indi uşaqların dövrün tələbi təbii ki, onların da istəyi oldu. Xüsusilə Adnanın kompüter, xüsusilə ona görə ki, o bir müddət proqramlaşdırma ilə məşğul oldu və çox marağı var bu internet oyunlar, rəqəmsal oyunlar və s. Məsələn, o bilir ki, olmaz. Oynamaq, dərs vaxtı oynamaq olmaz. Yalan danışmaq olmaz, düzünü deyəcəksən. Və mən həmişə övladlarıma deyirəm ki, istənilən halda sizin arxanızdayım. Səhv də olsaz, düz də olsaz, yanlış addım da atsaz, düzgün addım da atsaz, mən həmişə sizin tərəfinizdəyim, sizin üçünəm, sizə görəyəm. Amma mən həqiqəti bilməliyəm. Belə deyim də, sivil insana xas olmayacaq bütün şeylərdən çalışıram onları uzaqlaşdırım. Bizdə olmuşdu belə bir diyalog. Qızım mənlə hələ balaca idi. Soruşdu ki, mama, sən balaca olanda səndə iPad var idi. Deyirəm ki, yox. Bəs mobilni telefon? Deyirəm, yox. Biraz belə fikirləşdi. Dedi, dinozavrlar var idi. Dedim, yox. O qədər də qədim deyiləm. Amma dinozavrlar yox idi. Amma hələ telefon da icad olunmamışdı. Onlar elə gər ki, biz çox antik, yəni çox qədim dövrdən qalmışıq. Amma elə deyil qızım. Bayaq kadr arxası söhbət eləyən zamanı bəlli oldu ki, sən demə Raziyə xanım da vaxtıkən televiziyada aparıcılıq edibmiş və televiziyada işləyib. Bəli. Məlumat verərdiniz. Mən hələ Azərbaycan Dövlət Konservatoriyasında oxuduğum illərdə mən Tarix Nəzəriyyə Fakültəsini bitirmişəm. Məni dəvət elədilər ASTV 1 kanalında musiqi lüğəti verilişini aparmağa. Həftədə bir dəfə həmin veriliş, daha doğrusu musiqi lüğəti yox, musiqi təqvimi adlanırdı. O veriliş, həftədə bir dəfə gedirdi o veriliş və mən o verilişin aparıcısıydım. Elə ondan başladı mənim fəaliyyətim. Düzdür, çox da çəkmədi. Müəyyən müddətdən sonra təhsilimlə bağlı, yəni dərslərimin çoxluğu ilə bağlı mən o işdən yəni imtina elədim. Hə, biz indi bildik ki, Leyla, sən də bütün bu istedad sənə anandan keçib. Həm də gözəllik sənə keçib anana. Çünki Raziyə xanım da həqiqətən çox də çox yox, çox gözəl xanımsız. Əslində, bax, belə çox gözəl, zərif, kübar xanımdan düşünürəm ki, məsləhətlər almaq çox, çox yaxşı və gurur vericidir. Və mən çox istəyərdim ki, həm Raziyə xanımdan, həm Leyladan bizim xanımlara bir məsləhət olaraq, bir nə bilim, arzu, istək, dilək. Birinci məsləhətim odur ki, övladınıza ana olmaqdan savayı lazım olanda rəfiqə olun, lazım olanda ana olun, lazım olanda bacı olun. Leyla, bəs sən nə demək istəyərdin? Amma mən çox üzr istəyirəm. Bilirəm ki, sən də xoşlamırsan sənə müğənni deyəndə, ifaçı deyəndə, çünki sən o deyilsən, amma sənin o qədər mülayim, o qədər gözəl səsin var ki, deyərdim ki, bir çox müğənniləri geridə qoya bilərsən. İstəsən, bax, bu günləri bizim qadınlara həsr etdiyimiz bir verilişdir. Bəlkə nəsə ürəyindən keçən bir musiqi var və yaxud mahnı var, onu ifa etmək istəyərdin qadınlar üçün. Ən gözəl mahnıları mən həsr eləyə bilərdim, amma İndi bu dəqiqə biraz, oy, mən söz söyləməyə özümü hazırlamışdım, amma birdən-birə mahnı biraz çətin oldu. Amma sən söz oldu. Söylə sonra. Tamam, mən siz danışdıqca, ümumiyyətlə, ananın insan həyatında varlığı nə qədər önəmlidir. Bunu təbii dərk etmişəm və həmişə də bunu fikirləşirəm. Allah heç bir evi anasız, böyüksüz etməsin. Amin. Və Allah heç bir anaya da övladla sınaq nəsib eləməsin. Mən sizin verilişinizin yaratdığı fürsətdən istifadə eləmək istəyirəm və balasının təbrikini ala bilməyən anaları mən təbrik eləmək istəyirəm. Bizim şəhid analarımız var, övladlarını itirmiş Azərbaycan xanımları var. Mən onların hər birinə üst tutaraq, biz sizin övladlarınızıq demək istəyirəm və sizi hər zaman baş tacımız bilirik. Sizin varlığınız bizim millətimizin baş ucalığıdır, siz bizim dəyərimizsiz, siz bizim üçün örnəksiz. Şəxsən ünsiyyətdə olduğum analar var, Aksana xanım. Mən onlardan nə qədər dərs alıram. Onların iradəsindən, dözümündən, gücündən, mənəvi gücündən dərs alıram. Əziz analar, hər birinizi bağrıma basıram. Fiziki imkanım olmasa da hamınıza Allah can sağlığı versin, səbriniz, gücünüz tükənməsin demək istəyirəm. Mahnıya gəldikdə isə hansı mahnını oxuyum ama? Qurban adına. Eyüb, Yaqubov ana. Səbəb belə biz həmişə məsləhətləşirik yavaş. Çox qısa, çünki indi hazır deyildim açıq onu. Öpərəm əllərinə,
öpərəm gözlərindən. Ayana qurban olam mən sənə. Öpərəm əllərindən, öpərəm gözlərindən. Ayana qurban olam mən sənə. Çok güzel. Kövrəsin məni, Leyla. Bugünkü ümumiyyətlə veyliş bütün qadına həsr olunub, amma ki veyliş başlayandan sona qədər, yəni mənim gözümü yaşı dayanmadı, çünki hər şey, bütün kəlmələr analarla bağlı idi. Həqiqətən də Allah bütün analarımıza can sağlığı versin. Allah analarını itirən övladlara səbir versin. Allah onlara rəhmət eləsin. Və dediyin bütün sözlərə mən qoşuluram. Çox sağ olun, gəldiniz. Dəyər verdiniz, var olun. Allah sizə can sağlığı versin. Bax, hər zaman belə bir-birinizə dəstək olun, bir-birinizə rəfiqə olun. Və dediyim kimi, hər bir övlad üçün ən yaxın rəfiqə anadır. Bizim də sizə hədiyələrimiz var. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Siz sağ olun. Çox xoşdur. Biz də təşəkkür edirik. Nə gözəl. Təşəkkür edirəm. Çox sağ olun. Çox qəşəng. Və təbii ki, bizim baş sponsor final çaylarından sizə çay hədiyyəsidir. Mən də durum. Gəlsin final çaylarımız. Ləzzətli, dadlı, Azərbaycan məhsulu olan final çayları bu da sizə. Təşəkkür edirəm. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Çox sağ olun, var olun gəldiyinizə görə. Dəvətiniz üçün çox sağ olun. Təbrik edirəm bir daha. Çox sağ olun. Osmanım, ay, bağçada mənim üçün gül hazırlayıb. Bir ana üçün bundan böyük, dəyərli hədiyə ola bilməz. Uşaqlığım yanıma düşdü. Hər dəfə anama hədiyələr hazırlayırdım, amma dözə bilmirdim, tez təbrik edirdim. Hə, deməli, Osman da mənə oxşayır. Gedim balamı öpüm, bağrıma basım. Çox sağ ol deyim. Sağ olun, əziz analar. Bayramınız mübarək olsun. Bir qadın kimi, bir ana kimi. Hər zaman xoşbəxt olun. Hələlik.